Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. 28 may Azərbaycanın bütün vətəndaşlarının istiqlaliyyət günü Respublika günüdür. Əsrin əvvəllərində 1918-ci ildə Azərbaycan xalqı öz müstəqilliyinə nail ola bildi. Başda Məhəmməd Əmin Rəsulzadə olmaqla Fətəli xan Xoyski, Əlimərdan bəy Topçubaşov və Nəsib bəy Yusuf bəylinin böyük səylərin nəticəsində Şərqdə ilk dəfə demokratik hüquqi dövlət Azərbaycan Xalq Cümhuriyyəti yarandı. Kısa zaman ərzində Azərbaycan Xalq Cümhuriyyəti döyüşlər gördü. Ölkənin sərhədləri müəyyən edildi. Ordu quruldu. Azərbaycan dövlət bayrağı, himni və gerbi yaradıldı. Ana dili dövlət dili elan edildi. İlk universitet təsis olundu. Təhsil mükəmməlləşdirildi. Bir sıra ölkələrlə demokratik münasibətlər yaradıldı. Ən əsası da odur ki, Azərbaycanın müstəqilliyinin, dövlətçiliyinin əsasını qoydu. Azərbaycan dövlətinin, hükumətinin təsisatlarını yaratdı. Lakin 23 ay sonra, yəni 1920-ci il 27 aprel tarixində Rus Bolşevik qoşunlarının birbaşa hərbi təcavüzü nəticəsində Azərbaycan Xalq Cümhuriyyəti süqut etdi. Ondan sonraki dövrlərdə Azərbaycan Sovetlər İttifaqının tərkibində respublika olaraq yaşadı, inkişaf etdi. 1991-ci ilin sonlarında Sovetlər İttifaqının dağılmasından sonra ümummilli lider Heydər Əliyevin rəhbərliyi altında Azərbaycan dövləti öz müstəqilliyini bərpa edə bildi. Ulu öndərimiz dəfələrlə bildirmişdi ki, biz bugün demokratik Azərbaycanı qururuqsa, ayağa qaldırırıqsa, xalq cümhuriyyətinə borcluyuq. Onun bu siyasətini indi də Prezident İlham Əliyev uğurla davam etdirir. Ötən illər ərzində Azərbaycan böyük inkişaf yolu keçmiş, beynəlxalq səviyyədə tanınmış dövlətə çevrilmişdi. Əlbəttə, bu inkişaf gələcəkdə də davam etdiriləcək. Məhəmməd Əmin Rəsulzadənin əzmi ilə başlayan bu yol, Heydər Əliyev qətiyyəti ilə davam etdirilir və xalqın birliyi ilə əbədi olacaq. Əbədiyyətin mübarək Azərbaycan.